Mətbuatın günü. Mövzu rəngarəkliyi yoxdur. Tənqid koridoru Laçın dəhlizindən daha böyük olmalıdır. Məhdud bir gündəmimiz var. Reklam bazarı açılmalıdır, rəqabət mühiti yaranmalıdır. Telefondan başqa heç nəyimiz yoxdur. Bazarımıza azadlıq verilməlidir. Doğru, müasir tələblərə uyğun kadr yetişirə bilirmi? Reklam haqqında qanun yenilənməlidir. Jurnalistika bu günlərim gəlib dayanıb sadəcə xəbərin üzərində. Hər kəs qaçdı getdi. Biz bir-birimizin danızı qaçmamalıyıq. İnsanlar xəbərləri artıq soyuducudan oxuyacaq. Maddiyyatsız bu işləri görmək həqiqətən mümkün deyil. Çox ciddi kapitala ehtiyac var. Mən dövlətdən dəstəyin prinsipal olaraq əleyhinə. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Min Bərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.